aparılan araşdırmalar göstərir ki, dəyərli dostlarımız, sağlamlıq üçün ən önəmli məsələlərdən biri stresdən uzaq bir həyat yaşanılmasıdır. Yəni, insan nə qədər qidalansa da, nə qədər sağlam həyat tərzi sürməyə çalışsa da, idmanla məşğul olsa falan belə, o stres dolu bir həyat yaşayırsa, onun sağlamlığı həmşə təhdid altında olacaqdır. Bizim dəyərli qonaqları sizlərə təqdim etmək istərdim. Məndən sağda əyləşib Azərbaycanda gənc mütəxəssis kimi öz ixtisasını dərindən bilən bir mütəxəssislərdən sayılan Aqil Ağakişiyev, hepatolog, gastroenterolog. Psixoloji anlamda da sağlam yaşama bilməyinin yolları ilə də bağlı bizim Ramil Nəcəfli dostumuz məlumat verəcəkdir və odur ki, sözü bu yerdə onlara vermək istəyirəm. İlk olaraq bizim bugünkü tədbirimizin qonaqlarından biri olan, az öncə qeyd etdiyim Aqil müəllimə söz deyirəm. Buyurun, Aqil müəllim. Biz ara sıra digər universitetlərdə olsun, şəhərlərdə olsun müəyyən tədbirlər, seminarlar istər Türkiyədə, digər xarici ölkələrdə Azərbaycan patologiyasından, Azərbaycanda gördüyümüz işlərdən və orada gördüyümüzü Azərbaycandakı müəyyən seminar və konferanslar vasitəsilə həkim dostlarımıza və gənclərə tibdən qeyri kənarda olan insanlara çatdırmağa çalışırıq. İstər maarifləndirici, istər elmi formada bir borc bilir. Bizə ki, bildiyimizi siz gənclərlə və digər elm xadimlərlə, elm insanlarla bölüşək. Gözəllik salonlarında eyni alətlərdən digər insanlara, müxtəlif sayda insanlara istifadə olunması və ya homososialistlərin olması və ya digər narkomanlardan, eyni iğnədən bir neçə nəfərin istifadə eləməsi ən əsas qan yoluyla, qan təması ilə yoluxan viruslardır. Ailə daxili cinsi yolla yoluxma ehtimalı yox səviyyəsindədir, çox azdır, 1-3%-dir. Ağız suyla yoluxma ehtimalı da çox-çox azdır. Belə ki, virusun, bir hepatit viruslu xəstənin qanında baxsaq, hansı ki onun qanında hepatit B-nin virusu 1 milyonlarda çıxır, 2 milyonlarda çıxır bir damcı qanda. Amma ağız suyumuzda baxdıqda, digər orqanizmin sekretorlarında baxdıqda, orada 300-500 çıxar. Yəni, çox aşağı bir dərəcədə çıxar. Və bunun virulentliyi, virusu yoluxdurma qabiliyyəti də çox aşağı olar. Və bəzən bu virusa yoluxduqda, digər vasitələrdə, məsələn, ağız suyuna yoluxduqda, cinsi yolunu yoluxduqda, hətta orqanizm bunu özü yenə bilir bu virusu. Orqanizm özü immunitetinlə yenə bilir, öz-özünə sağalmış olurlar bu xəstələr. Amma qan yolu ilə yoluxduqda və daha çox, məsələn, qan köçürmə yolu ilə yoluxduqda bu qan daha ciddi təsir edir və orqanizmdə qalmasına gətirib çıxardır. Bu isə önümüzdəki vaxt dediyimiz kəskin digər formalarda özünü göstərir, xronik özünü göstərə bilər. Hepatit C-də qan yolu ilə yoluxma ehtimalı daha yüksəkdir. Hepatit B-də %90-95 qan yolu ilə yoluxar. Hepatit B-də ağız suyu ilə yoluxma, cinsi yolu ilə yoluxma, digər təmaslarla yoluxma ehtimalı daha çox artır. Bu viruslar əl tutmaq, bir otaqda oturmaq yolu ilə keçməz. Qab-qaşıqdan, eyni qab-qaşıqdan istifadə etməkdən keçməz. Kafedən, restorandan keçməz. Yəni, bəzən xəstələrdə olur ki, çox narahat olurlar. Evlərində, ailələrində, birində varsa, hətta bu virusda qab-qaşıqları belə ayrılır və ciddi depresiv bir hallar yaşanır. Və ya ailədə təzə evlənmiş bir cütlükdə və ya yoldaşında hepatit gördükdə, bəzən ailədə çox ciddi narazılıqlara, hətta bugün bizim çox-çox rast gəldiyimiz boşanmalara belə qədər gətirib çıxardır ki, bunların hamısının bir adı var ki, maarifsizlikdəndir. Yəni, bu virusun nə olduğunu bilmirlər, müalicəsinin nə olduğunu bilmirlər, yoluxma yolunun nə olduğunu bilmirlər. Bəzən insanlara elə gəlir ki, bu virus tamamən sağalmayan bir virusdur, çox ciddi ev-məişə şəraitində keçəcək bir virusdur və bəzən hamiləlikdə belə rastlandığımızda ginekoloqların yanlış fikrindən və ya evdə müəyyən yaşlı nəslin bunlara yanlış yanaşması fikrindən ailələrdə ciddi problemlərə səbəb olur. Bunun tək bir adı var ki, tam bu virus haqqında bilməmələri, maarifsizliyin müəyyən dərəcədə olmasından rəli gəlir ki, bunları bilməmiz çox vacibdir. Ki, yəni birində bir hepatit B, C-si varsa, o virusdan qorxmasınlar. Bunlar müalicə olunandır və düşündükləri qədər də hamiləlikdə ciddi problem yaratmaz, uşaq düşüşü və ya
yeni doğulmuş uşaqda hər hansı bir rahatlığı mi, hər hansı bir xəstəlik mi, genetik xəstəlik kimi bir xəstəliklər yaratmaz. Yəni hamiləlik olduqda belə normal hamiləliyin başa vurulması lazımdır. Ailə həyatında problemlərin yaşanmaması üçün ciddi maliflik lazımdır. Yəni qısaca olaraq sizə ünsiyyətlə bağlı, effektiv ünsiyyətlə bağlı bir bəzi məlumatlar vermək istəyirəm. Məlumatları slayt formasında yığcamlaşdırmışam. Deməli, effektiv ünsiyyətin çoxlu modelləri var. O modellər və yaxud da texnikalar, ünsiyyət texnikaları bizim çox vaxt onları biz bildiyimiz zaman işimizə çox yarayır. Biz bir-birimizi deyək ki, pislik, xoşumuza gəlmir onun davranışı tənqid edəndə. Elə şəkildə tənqid edirik ki, o ondan inciyir, xətrinə dəyir. Bəs necə deyək ki, bu adamın xətrinə dəyməsin, bizdən narazı qalmasın. Bunun üçün hansısa bir üsur varmı? Məsəl üçün, səndən adam olmaz. Bəzən olur ki, biz kiməsə deyirik ki, səndən adam olmaz. Və yaxud da deyirik ki, sən yalancısan. Və yaxud da bu iş sənlik deyil. Sənin bacardığın bir iş deyil. Ola bilir ki, tutalım kimsə yemək pişirib, onu pisləmək üçün, tənqid eləmək üçün deyirik ki, sən yemək pişirmək sənlik deyil və yaxud da sən yeməyi pis pişirmirsən. Yemək pişirməyi bacarmırsan. O da onun təbii ki, xətrinə dəyir, incir, narazılıq yaranır. Bəzi hallarda elə tənqidlər edirik ki, qarşı tərəf bizə qarşı kin-kibrət bəsləyir, incir, hətta bəzən bu etdiyimiz tənqid onun, belə deyək də, həmin adama bu dərəcədə pis təsir edə bilər ki, o adam bizə nifrət edə bilər. Bunun üçün sandviç modeli, bildiyimiz sandviç var, yəni hamburgerlər, bildiyimiz həmin sandviç modeli var. Mən necə edeyim ki, deyək ki, bir yerdə işlədiyim 3-4 nəfər adam var, o məndən inciməsin, eyni zamanda mən o tənqidi ona düzgün çatdıra biləm ki, həm tənqidi başa düşsün, həm elədiyi səhvi daha doğrusu anlasın, başa düşsün, qəbul eləsin, həm də belə deyək ki, o sözü yedirtmək deyilən bir şey var. Yəni, dediyimiz sözü pisləyirik, amma o adam onu rahatlıqla yeyir və həzm edir. Bax, belə şey, xalq dilindən demiş olsa. Deməli, məsəl üçün deyək ki, bir uşağa tənqid edirsiniz. O uşaq adətən nə deyirdik? Səndən adam olmaz, oxuya bilmirsən, bəs salam. Məsələn, Azərbaycan dilinin riyaziyyatı və digər fənləri çox çalışırsan və yüksək qiymətlər alırsan. Dərslərini həmişə dinləyirsən, çox uğur qazanırsan. Əgər istəsən, kimyanın üzərində də daha çox çalış, çünki daha çox çalışsan, kimyadan da 5 ala bilərsən. Onsuz da qalan bütün dərslərdən 5 alsan, 5 alan sənsən, kimyadan da 5 ala bilərsən. Gördünüz burada biz deyilədik. Yəni, sən oxuya bilmirsən demədik, onun xətrinə deymədik və o bizdən incimədi. Ona yadına saldıq ki, onun yaxşı davranışları da var, bundan əvvəl yaxşıları da eləyib və sonra da dedik ki, istəsən bu birisini də eləyə bilərsən. Bu barədə bir nəsə bir fikriniz varsa, bölüşə bilərsiniz, məndən daha gözəl fikirləriniz varsa, çatdıra bilərsiniz. Təşəkkür edirəm hər birinizə. Gələcək pedagoji fəaliyyətinizdə istifadə edə bilərsiniz. Ən azından gələcəkdə ünsiyyət, hansı ki, kollektivdə çalışacaqsınız, orada istifadə edə bilərsiniz bu modeldə. Və yaxud da ki, digər, hətta ailə məişət zəminində də digər ailə üzvlərinizlə münasibətdə istifadə edə biləcəyiniz bir modeldir ki, Ramil müəllim onu bu illəri sizlərə təqdim etdi. Mən bir şəxs olaraq qalımdan deyirəm, müştək dəyərləndirirəm, maraqlı bir modeldir və cəmiyyətdə ümumi, sağlam insanlar arasında atmosferin yaradılmasında, ailənin özündə bir xoş atmosferin yaradılmasında, bax, belə yaxşı nümunəvi modellərdən faydalanmaq. Düşünürəm ki, hər bir insana, hər bir şəxsə, hər bir tərəfə fayda gətirə bilər. Təşəkkür edirəm, Ramil müəllim. Çox sağ olun.